Salam, hər vaxtınız xeyir olsun. Yeni bir vloguma xoş gəldiniz. Bugün vlogumu belə açmaq istədim. Bu günləri mən, həmişə oğlum sulayır buraları. Bu günləri mən sulayıram. Üzümləri, o başda qızıl güllər var idi. Onları suladım, indi su gəlir. Birazdan da ki, üzümləri qutarandan sonra da şəlaləni suyla dolduracağım. Ördəklər üzə bilmirlər, artıq gəzirlər orada. Neyinirsiniz, necəsiz? Bir iki gündəki hava biraz sərindir. Bu qızıl gülü də sulayaq. Görün, istidən nə günə düşüblər bu güllər, yanıblar hamısı. Nəinki güllər, ağaclar da yanıblar. Bu ağ qızıl güllərin ətri çox qəşəngdir. İndi evə gedəndə bunun budağından götürüb artıracağım. Bunlara baxın. Buna da su verək. Heç bir günlər biz bazara gedəcəkdik, bazara gedə bilmədik. Yeməyim də var, gedim evə çörəyin xəmini hazırlayayım, bəlkəm axşam üçün samavar çayı eləyim. Bəlkəm piroq elədim, yəqin ki mürəbbənin suyundan eləyərəm. Dünənləri güclə bunu çıxartdım və yudum, tərtəmiz oldu. Həmişə yoğurdum bunu, qoyurdum domestisin içərisinə, çıxarda bilmirdim. Amma dünənləri nəhayət çıxarda bildim. İndi polu yuyacağım, polu ABC biraz gözə yarı, biraz da acıdan tökəcəm. ABC sizə hər birinizə məsləhət görürəm, çünki laminatı par-par parıldadır. Çox gecən gelir. Başladıq. Birinci stolun altından başlayaq. Omuzdan. Başlayaq bunu silməyə. Mətbəxi pulisosladım, pulu sildim, xalçanı da saldım yerə, çünki başqa elə yer yoxdur qoymağa. İndi isə başlayırıq piroq eləməyə.
Piroq üçün deməli mən nələr götürmüşəm? 4 ədəd yumurta, yarım stəkan duru yağ. Burada deyəsən 200 qram yağdır. 2 stəkan şəkər tozu. Burada da 4 stəkan undu və yarım stəkandan biraz yuxarı mürəbbəli sudur, amma su ilə biraz qarışdırmışam. Haradasa elə bil ki, yarım stəkan mürəbbənin üstünə bir balaca, bir barmaq qədər su əlavə eləmişəm də. Haradasa bibələrin içinə. Başlayaq piroqumuzu hazırlamağa. İnşallah ki, yaxşı alınar. Keçən dəfə kimi olmaz. Deməli, şəkər tozunu boşaldıram və unun içərisinə yaxşıca qarışdırıram. Biz indi hal-hazırda umaclı piroq eləyəcəyik. Bunu yaxşıca qarışdırıram. Belə yaxşıca qarışdırdım. Bunu qoyuram yanındakı qo qalsın. Sonra yağı boşaldıram. Unumuzun içərisinə və çəngəllə əzəcəm. Çəngəllə başlayacağım əzməyə. Siz ilıq halına gətirsiniz, daha yaxşı olar. Sadəcə olaraq mən ilıq eləmədim. İndi belə yavaş-yavaş umaçalına gətirəcəm. Xəmiri umac halına gətirəndən sonra umacdan 1 stəkan götürürəm. Götürdüm, onu qoyuram kənara. Bu mənə hələ lazım olmayacaq. Daha sonra burada belə yuva halına gətiririk. Və 4 ədəd yumurtanı boşaldıram xəmirimizin içərisinə. Bir paçka vanil əlavə edirəm. Bir çay qaşığı soda. Bir çay qaşığı soda biraz bura. Bir də bir çay qaşığı bu mürəbbənin suyun içərisinə sodanı əlavə eləyəcəm. Baxın belə. Bunu da boşaldıram. Bunun içərisinə. Və sonda başlayıram qarışdırmağa. Sizə bir şey deyim ki, xəmir qatı olsaydı, mən bunun içərisinə duru yağ əlavə eləyəcəkdim. Amma mən indi bunun içərisinə duru yağ əlavə eləməyəcəm. Bunu yaxşıca qarışdırın. Mürəbbənin yerinə əgər siz qatıq əlavə eləsəydiniz, onda duru yağdan istifadə edə bilərdiniz. Məsəl üçün, hal-hazırda mənim üçün belə bir qatılıq məni qani eləyir. Qabı götürdüm, duru yağın hər tərəfini yağlayıram. Bu arada sobanı artıq yandırmışam, qoy isinsin. Sonra manlı ya da ki, suxari götürsüz, tökürsüz. Tavadan piroq tavadan yaxşı çıxsın. Baxın belə. Belə. Alınan xəmirimizi boşaldırıq. Nələrimi düzdüm. İndi bu məndəki umacım var idi. Tökürəm üstərinə. Hı-hı.
Baxın belə. Oy, çox oldu elə. Piroqum da demək olar ki, hazırdır. Bir dən baxaq görək. Pişib, pişməyib. Hə, pişib. Sobanı da söndürək, yoxu, çörəyə qoyaq. Çörəyin üstünə bu dəfə yumurta sürsün. Qoy beləncə pişsin. Bu da soyusun. Sorum çıxardıb kəsərəm. İndi gedək, əvvəlcə manqalı yandıraq, ondan sonra da ki, samavar qalayaq. Getdik. Bəlkə gördüyünüz kimi kömür əvvəlcə yandırdım, samaların içərisinə tökdüm, indi yanır, alışır yanır. Mənə isə kömürlə daha çox rahat gəlir samaları qalamağa. Bu da biraz soyub, indi bilmirəm, onu beləsinə çevirəyim, indi baxacağım, görüm. Belə mən sizə aydın göstərdim, siz tam yaxşı görəsiniz. Samavar da artıq qaynamaq üzrədir, çox az qalıb. Bəlkə də artıq qaynayır. Qaynayır. Şey götürürüm. Bura gətirmişəm. Başımıza indi yenə iş gəldi. İndi kranı açılmır. Dünənə ət maşından problem oldu. İndi bu açılmır. Çay da qaynayıb, bunu da tökmək lazımdır ki, dəm alsın. Buna yəqin ki, burada paslanıb. Bunu da yoldaşımı çağırım, gəlsin, baxsın, görək, neyinirik buna. Qızlar, bu lüləyi birdən belə elə açmadı, şeydir, yəni tam belə biçib, möhkəm yapışıb. Bilməm, yəqin ki, quruyub nədirsə, aça bilmirəm. Yəqin, bu içində də qaynar çaydır, qorxuram onu. Nəsə eləyim, son tökülər, qorxuram. Əlimizə, ayağımıza tökülər. Deyirəm, buradan çay gəlində. Başqa əlacım yoxdur. Bu necə eləyəcəm belə? Bunu geri qalacaqsını götürəm. Başqa əlac yoxdur da, qorxuram. Su çox qaynardı. Yanıb eləyərik. Bu da qaldı onun içəndir. Bu, interesini, böyle gəribə tamı bahçayı oldu ya.
Şükür kızlar, açtım. Açtım. Baxım görüm. Aha, açtım, açtım. Şükür sənə. Gəsən, pirok verim. Bir dənə sən gəl burdan, bax. Görürsən? Sən bax gör. Bu nədir belə? Qumdur, hə. Bu mənim yalançı stativimdir. Bir dənə bax gör. Bax, bax, bax. Vidi qəşəngdir. Rasıbçıdır idi deyəsən, hə? Hə, şey umansıdır. Bax gör. Necədir? Xoşunum. Qəşəng bir oldu. Bunu, məsəl üçün, şeydir, tort kimi də eləmək olar, ha? Məsələn, xəmiri qəşəng deyəm. Xəmiri, hə. Ay, sağ ol. Nədir burada? Vidi də çox qəşəngdir. Kakao da vurmuşsan? Yox, kakao yoxdur burada. Bəs nədir? Burada prosta göyəmsəkən göyəm, bir az da su. Bir iki barmaqdakı su. Qarışdırmışam. Göyəm bəyənsin. Onun rəngidir. Qəşəngdir. Vişnə vurmasam da, onu məsəl üçün kəsib ortasını krem zədələsən, vəşə super olar. Midovuddur. Öyle tortun. Bunu əvvəlcə töküm sularını, hə? Sonra mı? Hə, üstünə. Peki, bunu qoyun aşağıya. Sən çox rahat olar da belə. Uşaqları tökün, yoxsa gələndə içəlir. Hələ tökmə, başlar qarışıb. Neçə qarışıq tökürsən? Artıq günün sonudur, mama gəl getdilər. İndi bunları da yığışdırım, salım maşının içərisində, maşın yusun. Deyirəm, nə yaxşı ki, maşını var ya burada, yəni qab yuyan maşın. Can rahatlığıdır da, kimdə yoxdursa, əgər kimin imkanı varsa, mətbəxtə də kimin yeri varsa, qab yuyan maşın üçün mütləq alın, işlədin. Çünki əsl, doğrudan da can rahatlığıdır. Evdə məsəl üçün, evdə qonaqlıqdırsa, ya da kim evi yığışdırırsa, bilirsiniz ki, qablar yığılır da. Sal günə maşın içərisinə və salam. Belə qızlar, mən bunu da buralara yığışdırım və sizinlə sağollaşım. Sağ olun, sağla qalın, sizə yaxşı baxın. Hələlik.